Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Şeytan isə o ağacla onları çaşdırıb olduqları yerdən çıxartdı. Biz dedik: "Bir-birinizə düşmən olaraq aşağı enin. Yerdə sizin üçün müəyyən olunmuş vaxtadək məskən və güngüzaram vardır. Adəm tövbə etmək üçün Rəbbindən kəlmələr öyrəndi. O da onun tövbəsini qəbul elədi. Doğrudan da o tövbələri qəbul edəndir. Rəhəmlidir. O zaman biz Musaya vəhd üçün 40 gecəlik vədə verdik. Sonra siz onun ardından bu zovu özünüzə məbud qəbul edərək zəlm oldunuz. O zaman Musa öz qövminə dedi: Ey qövmim! Siz bu zova ibadət etməklə özünüzə zülm etdiniz. Odur ki, Yaradanınıza tövbə edin və sizlərdən özlərinə zülm edənləri öldürün. O yaradanınızın yanında sizin üçün xeyirlidir. O sizin tövbənizi qəbul etdi. Doğurdan da o tövbələri qəbul edəndir. Rəhmlidir. O zaman siz ey Musa biz Allahı açıq-aşkar görməyincə sənə iman gətirməyəcəyik dediniz və gözünüz görə görə sizi ildurum vurdu. Kitab əhli səndən onlara göydən bir kitab endirməyini istəyirlər. Onlar Musa'dan bundan daha böyüğünü istəyərək Allahı bizə açıq-aşkar göstər demişdilər. Haqsızlıqlarına görə onları ildırım vurmuşdu. Sonra onlara gələn açıq aydın dəlillərin ardından Buzovu məbud qəbul etdilər. Biz bunu da əfv etdik. Və Musaya açıq aşkar dəlil verdik. Musanın ardındanca gövmə öz zinət əşyalarından Böyrəm bir buzov heykəli düzəltdilər. Məğer bu heykəlin onlarla danışmadığını, onlara düz yol göstərmədiyini görmürdülərmi? Buna baxmayaraq ona məbud kimi təayüş edib zalimlərdən oldular. Həqiqətən buzova təayüş edənlərə öz Rəbbindən bir qəzəb və dünya həyatında zillət üz verəcəktir. Biz iftira yoxanları belə cəzalandırırıq. Tamiri onlar üçün böyürən bir buzov heykəli düzəltdi. Buzova məftun olanlar: "Sizin də məbudunuz Musa'nın da məbudu budur. Lakin o bunu unutmuşdur." dedilər.